Bərik rayonunun Günəşli kəndi ərazisində baş verən ağır yol qəzası nəticəsində vəfat edənlərin cənazələri ailələrinə təhvil verilib. Ölənlərin 7-si Lənkəranın Boladi, biri isə Göyşaban kənd qəbristanlığında dəfn olunub. Bunlar ziyarətə gedirdilər, həmişə gedirdilər bunlar. Elə bir ki, bu dəfə qonşularla bir yerdə, kəndçilərlə bir, yaxınlarla bir yerdə bunlar ziyarətə gedirdilər. Ziyarətdən qaydanda bədbəxt hadisə baş verib. Kənd çoxu bilmirdi bu hadisəni. Sonradan oradan xəbər gəldi. Bu xəbərdən sonra bir günə kimi matəmdir bizim kənddə. Hamı ziyalı adamlardır, gedənlər. Boladi kəndində yaşayan vətəndaşların əksər hissəsi bir-birinlə əlaqəli qohumlardır hamısı. Orada deməli vəfat edənlərdən iki nəfər bacı və digərləri isə bir-birinə çox yaxın olan adamlardır. Qeyd edək ki, sentyabrın 4-ü Lənkəran-Lerik yolunun 45-ci kilometrliyində 8 nəfərin ölümü, 8 nəfərin yaralanması ilə nəticələnən ağır yol qəzası baş verib. Faktla bağlı cinayət işi açılıb, araşdırmalar davam etdirilir.